Salam hörmətli izləyicilər. Bugün Xırdalan şəhərində mərkəzə yaxın 6 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 54 kvadratdan ibarət olan orijinal 2 otaqlı evimiz çıxıb satışa. Bu evin mətbəxidir. İndi gördüyünüz kimi ev çox gözəl təmir olunub. Keyfiyyətli materiallardan istifadə olunub. Mətbəxdən birbaşa balkona çıxışı var. Kombinin xəttləri çəkilib, sistem çəkilib. Qazı, suyu, işığı daimidir binanın, tam yaşayışlı binadır. Bina kupsalıdır. Bu yataq otağıdır. Təzə təmir olunmuş evdir. Təmirdən sonra yaşayış olmayıb. Kifayət qədər ölçüləri iridir. Bu isə sanuzeridir evin. Hamamın aksesuarları qoyulub. Yer isti poldur. Bu isə evimizin qonaq otağıdır. Qonaq otaqda kifayət qədər böyükdür. Ölçüləri genişdir. Ev təcili satılır. Əvvəl belə deyək, bu evin qiyməti 55.000 manat idi, indi isə endirilib 52.000 manata. Yenə də real alıcı olsa, evə baxdıqdan sonra qiymətdə razılaşmaq olar. Hörmətli izləyicilər, siz də öz əmlakınızı satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olun, bizi izləməkdə davam edin. Hələlik bu qədər, təşəkkürlər, sağ olun.